Mən o zaman dedim, separatçıların liderleri təslim olsunlar, onlara qarşı amnistiya tətbiq edilə bilər. Təəssüf olsun ki, yenə də mənim sözlərimə düzgün qiymət verilmədi. Bugün separatçıların rəhbərləri Azərbaycandadırlar. Onlar bura gəlmək istəyirdilər və bizi hədələyirdilər ki, tank üzərində gələcəklər Azərbaycana, Bakıya. Bugün isə Azərbaycanda mühakimə olunmağı və bizim ədli sisteminin yekun qərarını gözləyirlər. Biz ümid edirdik ki, biz Qarabağ ermənilərinin nümayəndələri ilə təmaslar qura biləcəyik. Lakin təəssüflər olsun ki, orada hakimiyyəti bir növ inhisarçılığa götürmüş insanlar buna imkanı vermədi. Bundan əlavə, sentyabr ayında iki hadisə baş verdi ki, bu bizim üçün qırmızı xəttin keçməsi demək idi. Birincisi, Ermənistan baş nazirinin dırnaqarası Dağlıq Qarabağ Respublikasının müstəqilliyi münasibəti ilə təbriki, bu tamamilə Ermənistan baş nazirinin dediyi və imzaladığı sənədlə ziddiyyət təşkil edildi. Çünki ötən ilin oktyabrında Ermənistan və onun baş naziri rəsmi olaraq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanımışdır. Və bundan sonra çoxsaylı bəyanatlardan, eyni ruhda olan çoxsaylı bəyanatlardan sonra separatçılara təbrik məktubunun göndərilməsi tamamilə qəbul edilməz idi bizim üçün. Və çox ziddiyyətli bir hərəkət idi. Sonuncu qırmızı xətt, əlbəttə ki, dırnaqarası, prezidentin dırnaqarası seçkiləri idi. Dırnaqarası Dağlıq Qarabağ Respublikasında bu da bütün bizim İkinci Qarabağ müharibəsindən sonra şifahi razılıqlarımıza zidd idi və o demək idi ki, heç nə dəyişilməyəcək.